aleykum. Bugün inşallah demək babasil haqda danışmaq istəyirəm. İnsanlar bundan çox əziyyət çəkir. Bəzi insanlar var ki, illərdir bu acı ilə yaşayır, amma bir adıma bir söz deyə bilmir, həkimə gedə bilmir, utanır deməyə, nə də müalicə eləyə bilmir, yollarını bilmir. Demək, mən bu haqda onu deyə bilərəm ki, biz dünyaya gələndə biz babasilimiz bizim olmayıb, sağlam olmuşuq. Biz bunları babasil sonradan yaranıb bizdə, biz özümüz eləmişik. Düzgün qidalanmamaqla, sonra su normal içməməklə. İnsanlar var ki, günə 1-2 stəkan su içmir heç. Yəni orqanizmə su lazımdır. Heç olmasa litr yarım, 2 litr su içmək lazımdır. Yəni 12 barmaq bağırsaq 5-6 metrdir, yoğun bağırsaq 2 metrdir. Bu 7-8 metr eləyir. Bunun içərisini yuyub təmizləmək üçün su lazımdır, su. Bu suyu içməyəndə o bağırsaqda olan möhtəviyyat gedə bilmir, qalır orada. Günlərlə qalır. Artıq orada iyiyir. O toksinə çevrilir. Başlayır bağırsaq yenə onu geri sovurmağa, toksini, zəhərlənmiş toksini. Orqanizm zəhərlənir. Yəni deməm odur ki, babasili iki yolu var. Bir, əməliyyata getməlisən, bir də ki, təbii yolla müalicə eləməlisən. Düzdür, təbii yolla müalicə eləmək biraz çətindir, amma yavaş-yavaş səbirlə eləsəz, inşallah ki, istədiyiniz nəticəni alacaqsınız. Başlayım bu necə müalicə eləməyə. Kimdə babasil çölə çıxıbsa, onu geri yığmaq üçün bax bu lazımdır. Bunu mən üzün elə çevirmişəm ki, bunların üzündə yazıları düşməsin ki, niyə görə? Çünki TikTok icazə vermir. Birinci videomu çəkdim, TikTok icazə vermədi. 2 dəfə qoydum, götürmür. Ona görə. Məcbur çevirmişəm ki, görüm belə alınır yoxsa yox. Bax bu betadindir. Aptekdə satılır. Gedirsiniz bundan alırsınız. Bir dənə ləyənə su tökürsünüz, ilıq su. Tabii adamı yandırmasın da. Biraz ilıq fason, biraz isti olsun. Bundan da tökürsünüz, suyun rəngi dəyişiləndə, bu rəng olanda oturursunuz o ləyəndə. 15-20 dəqiqə oturun, bir səhər, bir axşam. Bəsdir. İnşallah ki, o bir müddət eləyəndən sonra görəcəksiniz ki, babasil çəkildi, getdi, yığıldı içəri. Bu çox güclü yığır. Həm də güclü yara sağaldıcıdır. Əgər sizdə qanaxma da varsa, onda gedirsiniz çay tikanı yağ alırsınız. Bir də bunun adı nə idi, ay Allah? Bir baxın buna görüm. Hə, Livamakon. Livamakon da bir dənə maz alırsınız. Bu da 2 manat satdı. Bura qoymuşam da göstərmirəm. TikTok icazə verməyəcək. Amma çay tikanı yağın aptekdən alsaz, başqa çay tikanı yağları almayın. Çünki onların heç tərkibində çay tikanı yoxdur. Nə günəbaxan yağı nədir qatışdırıblar, verirlər millətə 2-3 manata yalandan. Yəni effekt almayasınız. Bu çay tikanı yağı vərəmumlu var. Bax ondan tapın. Bir də olar ki, aptekdə tez yerdə tapa bilməsəniz, çay tikanı yağının 6 ayskı var, 6 aydan gələn. Ondan alın. Bu yaxşıdır. Demək, bu kremlə bu çay tikanı yağını bir yerə qarışdırın. Çay tikanı yağını biraz isti eləyin ki, bu krem yaxşı həll olsun onun içində. Səhər-səhər pambıqdan elə bir tampon düzəldin. Səhər bayıra gedəndən sonra onu qoyun. Tampon kimi anusa yerləşdirin. Axşamda belə bir şam var. Tərkibində ot hindi var, kokos yağı var, sonra propolis var, çay tikanı yağı var. Bir dənə də bu şamdan tapın, bir 2-3 paçka. İçində 10 dənə olur. 2-3 paçka alın. Axşam yatmazdan əvvəl də bunu qoyun. Şimdi bu qayda ilə inşallah ki, babasildən qurtularsınız. Sağlamlığınızı vaxtında qoruyun. Çalışın gün ərzində bir saat, saat yarım yürüyüş eləyin, tez-tez yeriyin. Qidalanma, meyvə tərəvəzə üstünlük verin. Ət yeməklərini biraz az yeyin. Bu şeylərə əməl edərsəniz, suyu normal için. Sokdan söhbət getmir burada, kompotdan söhbət getmir, adi sudan. Ancaq adi su. Litr yarım, 2 litr gün ərzində için. Başqa şeylər içərsiniz, amma əsas adi sudur. Sonra alma sirkəli sudur, belə şeylər için. Sonra qatığa kətan toxumu, chia qatın, gün ərzində 1-2 stəkan yeyin. Bu qəbizliyin qarşısını alsın ki, yenidən babasiliniz yaranmasın. Ən çox da bu qəbizlikdən olur. Bəzi insanlarda bir də görsən ishaldan da ola bilir. Hə, sonra demək Kimdə çox güclü qəbizlik varsa, onda belə eləsin. Demək, 1 kilo quru əncir qurusu alsın, üstünə də bir litr zeytun yağı töksün, bir 3-4 gün saxlasın. Ondan sonra gündə səhər-səhər ondan 1-2 dənə atsın ağzına, yesin. Yeməkdən yarım saat qabaq. Bu qəbizliyin qarşısının çox olacaq. Lap güclü kimdəsə qəbizlik varsa, o onda Pakistan morinqası deyirlər. Ondan alsın, elə yeməklərin üstünə səpsin, yesin. O qoymayacaq qəbiz olmağa. Allah bütün xəstələrə şəfa versin, bizlər də onun içində.